Vətəndaşların sosial məsələlərinin həlli onların mənzil məişət şəraitinin yaxşılaşdırılması istiqamətində işlər davam elətdirilir. Mənzil İnşaatı Dövlət Agentliyindən RTV bildirilib ki, agentliyin növbəti layihəsi Şirvan Yaşayış Kompleksinin tikintisi sürətlə davam elətdirilir. Qeyd olunub ki, Şirvan şəhərində 8 hektardan çox ərazidə inşa olunan Şirvan Yaşayış Kompleksi 25 binadan ibarətdir. 9 və 12 mərtəbəli binalarda ümumilikdə 1264 mənzil olacaq. Bunlardan 32-si studiya tipli, 216-sı 2 otaqlı, 768-i 3 otaqlı, 248-i isə 4 otaqlıdır. Yaşayış binaları ilə yanaşı ərazidə sosial məişət obyektlərinin, uşaq oyun meydançalarının 80 yerlik olmaqdan bir uşaq bağçasının və 960 şagird yerlik ümumtəhsil məktəbinin istifadəyə verilməsi nəzərdə tutulur. Bir müddət sonra Şirvanda yaşı 35-dən çox olmayan gənc ailə üzvləri və ailə vəziyyətindən asılı olmayaraq, digər vətəndaşlar güzəşli şərtlərdən mənzil almaq hüququndan istifadə edə biləcəklər. Xatırladaq ki, Mənzil İnşaatı Dövlət Agentliyinin regionda ilk layihəsi Sumqayıt şəhərində icra olunub.